Nərman ov rayonunda iki nəqliyyat vasitəsi toqquşub. Uxas xəbər verir ki, hadisə Təbriz küçəsində baş verib. Məmmədov Abdullah Akifoğlu idarə etdiyi Lada Priora markalı mini avtomobili işıqforun qırmızı işığında keçib. Bu zaman o, əks yoldan gələn Audi markalı nəqliyyat vasitəsinə çırpılıb. Zərbənin təsirindən Audi bir neçə metr irəliyə doğru gedərək ağaca çırpılıb. Bu zaman avtomobil yanmağa başlayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin 2 briqadası və Nərmanov rayon dövlət yol polis idarəsinin əməkdaşları cəlb edilib. Yanan Audi markalı avtomobil Hadisə zamanı xəsarət alan olmasa da, avtomobillərə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.